Eğer hiçbir şeyi de bilmirlerse, kömeyi de bilmirlerse, ben açık şekilde beyan edirim buradan. Öyle bizi sordun da bu ölçeden de sürgün eylesinler bizi, yegaysınlar bizi, evimizi, hayatımızı güllelesinler bir de beliyi. Öldürsünler ki yaşamın da bu hayatı. Ne düşmənçilikleri var bunların biziyle, ne istiyoruz biz? Alim Novruzov 5 uşağı atasıdır. Şirvanda yaşayır. Deyir ki, övladlarından biri 2. Qarabağ müharibəsi veteranıdır. Özü isə anadan gəlmə əlildir. Bildirir ki, yaşadığı orta təmirli mənzilini belə kredit üçün girov qoyub. Onun sözlərinə görə az təminatlı ailə olduqları üçün 6 ay öncə bələdiyyədən yaşa obyekti tikmək üçün torpaq sahəsi istəyib. Lakin torpaqla təmin edilməyib. Təfərrüatlar video reportajda. 5 oğlum var. Az təminatlı ailə kimi mən şəxsən qeydiyyatlıyam. Yəni ailə kimi biz az təminatlı ailə kimi qeydiyyatlıyıq. 5 oğul böyüdürəm, 2 əsgər gedib gəlib, biri veterandır, 3 medalı baş siz təqdim eləmişsiniz, bu sizin təqdim elədiyiniz medallar. Bu medalları yəqin ki, cənab prezident, Ali Başkomandan, bu boş yerə verilmir ki, hər adama medal verilirmi? Mən buradan açıq şəkildə deyirəm, icra hakimiyyətinin başçısından tutmuş mavinə qədər, mən sual verirəm, onların hansının balaları gedib döyüşdə iştirak eləyib, xahiş eləyirəm, heç olmasa bir de nümayəndə göndərin, gəlsinlər bu Şirvandakı məmurların həyat tərzini araşdırsınlar, görək bunların övladları harda idi 44 günlük müharibədə. Biz yenə də vətən üçün canımızı fəda verməyə hazırıq. Bu 5 oğul bu vətənindir. Kim bu dünyada qalacaq ki? Mən də ölüb dünyamı dəyişib gedəcəyim, babası da dünyasını dəyişib gedəcək. Bu uşaqlar amma bu xalqın budur. Bu xalqı, bu milləti, vətəni qoruyan uşaqlardır. Çağırdılar ora, başçı çağırdı, qəbul elədi, mavinlərlə yığıldılar. Amma heç bir yalandan qəbul etməyin mənası yoxdur axı. Əgər heç bir şey edə bilmirlərsə, kömək edə bilmirlərsə, mən açıq şəkildə bəyan edirəm buradan. Ora bizi çıxardın da bu ölkədən də, sürgün eləsinlər bizi, yəqəlsinlər bizi, evimizi, həyatımızı güllələsinlər bir də bəliyi. Öldürsünlər ki, yaşamın da bu həyatı. Nə düşmənçilikləri var bunların bizi ilə, nə istəyirik biz? Cənab Ali Başkomandan, biz sizə sığınırıq. Yəni, ünvanlı sosial yardım çıxandan bəri alıram. Alıb və bu uşaqları böyütmüşəm mən, gələcəyin əskərləridir. Qolum da 2-ci qrup anadan gəlmə, mən qolum Parizdir. Yəni, işləyə bilməmişəm də, zülümlə, əziyyətlə balalarımı böyütmüşəm. Heç kimin qapısına gedib çörək istəməmişəm. Bir şey vurğulamaq istəyirəm. Deməli, mən haradasa 6 ay bundan qabaq bələdiyyəyə müraciət eləmişəm ki, bizə 100 kvadrat yəni, veteran övladı. Yəni, sizin danışıqlarınızda Cənab Ali Başkomandan həmişə vurğulayırsınız ki, veteranlara şərait yaradılsın ki, onlar öz təsərrüfatlarını yaratsınlar ki, yəni gələcək üçün də yaşamaq üçün öz həyatlarını qursunlar. Siz deyirsiniz ki, gedin onlara kömək eləyin, amma bunlar əksini edir. Sizin dediyinizi bunlar əksini edirlər. 6 ay bundan qabaq müraciət etdim ki, bizə 100 kvadrat yer verin, bir obyekt açaq, məşğulluqdan da bir nəysə alaq, layihə də, oturaq orada 5 manat, 10 manat balalarımıza çörək qazanaq da. 6 ay bundan qabaq, deməli, verdiyim müraciəti, belə deyim, müraciəti edəndə Şirvan İcra Hakimiyyətinin işçisi var. Baş memarı. Baş memar, Şaiq müəllim. Şaiq müəllim. Bizə maşında belə göstərdilər. Bu nə deməkdir, mən başa düşünmürəm. Mən icra başçısına da o sualı verdim ki, İlqar müəllim Abbasov, bu nə deməkdir, bu rüşvətdir yoxsa şirinlidir? Bəs korrupsiya rüşvət yığışılıb axı. Sizin tapşırığınızla, siz bilirik ki, o şeyə qarşı bu dəqiqə mübarizə var. Mən pulum olsa elə gedib alaram da, torpaq alaram, dövlət rüsumunu ödəyərəm. Evin başıma uçur ya, Allaha and olsun, 70 ilin evidir. Saman kərpicdəndir, yaşaya bilmirik, 8 nəfər ailə üzvü ilə 2 otaqlı evdə yaşamaq olmur, əmələ gəlmir. Uşaqlar böyüyüblər artıq, böyüyün 23 yaşı var, ondan balacan 21 yaşı var. Qobursa 18 yaşı var, əskər getməlidir artıq. Hələ bundan sonra ikisi var, bunları böyütmək lazımdır. Valla mən açığın deyim ki, yəni belə deyim də, artıq çox belə çətinliklər içində yaşayırıq deyinə, biz artıq məcburiyyət qarşısında qalıb sizə müraciət edirik. İşləyən yoxdur da, yəni evin içində işləyən yoxdur. 260 manat mən pensiyalıram. Ata da pensiyalır, yəni bu ev var, faktiki bu yaşadığım ev bu dəqiqədə Ekspres Bankda, mənim bu evimin sənədi Ekspres Bankda girovdadır. 2000 pula görə bu ev sənədi girovdadır. Banka da borcumuz var, yüklənirik, heç bir şey yoxdur. Nə eləyə bilirik, nə uşaqları böyüdə bilirik. Uşaqlar nə doyunca yiyə bilir, nə içə bilir. Adam vicdan əzabı çəkirik biz. Bir valideyn kimi mən vicdan əzabı çəkirəm.
Şirvan şəhərinin rəhbərliyi işləmək yoxdur. Fəaliyyət göstərmirlər. Tüsünlər, nəm öldürsünlər, aparın öldü. Onsa bezmişdir, ölümdür. Mən 45 yaşım var, saçım saqqalım ağarım. Bir də yaşamam bunlar.